İqtisadiyyat Nazirliyinin tabeliyində 4-cü sənaye inqilabının təhlili və koordinasiya mərkəzi, o cümlədən Elm və Təhsil Nazirliyinin tabeliyində Təhsil İnkişafı Fondu və ABŞ-ın Coursera şirkəti tərəfindən birgə həyata keçirilən 4C Akademiyasının pilot mərhələsi artıq yekunlaşdı. Qeydiyyatdan keçən 10 min nəfər son bir il ərzində mərhələli şəkildə Coursera online təhsil platformasından ödənişsiz yararlanmaq imkanı əldə etdi. İstifadəçilərə dünyanın ən məşhur universitetləri olan Yale, Duke, Michigan, Stanford, London, Illinois, Virginia kimi 40 universitet və Microsoft, IBM, Meta və Google kimi beynəlxalq texnologiya şirkətlərinin 800-ə yaxın kursundan yararlanmaq imkanı təklif edildi və kursların ümumi müddəti 4-6 həftə olmaqla video mühazirələr, tapşırıqlar və testlərdən ibarət olmuşdur. İştirakçılar 32 min saatdan çox kursu dinləyiblər. Təlimləri uğurla tamamlayanlar ümumilikdə 4000-dən çox beynəlxalq sertifikat əldə ediblər. Layihənin ümumi məqsədi ölkədə rəqəmsal bacarıqların inkişafı, qabaqcıl texnologiyalar sahəsində biliklərin artırılması, əmək bazarında ixtisaslı kadrların hazırlanması ilə Azərbaycanda rəqəmsal iqtisadiyyatın inkişafına dəstək verməkdən ibarət olmuşdur.